Salam cənab prezident, Ali Başkomandan İlham Əliyev. Mən Kazımzadə Bəhruz Tahiroğlu 1974-cü ildə Lənkəran şəhərində anadan olmuşam. 2002-ci ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsinə daxil olmuşam. 2008-ci ildə həmin universiteti bitirmişəm. 2008-2010-cu illərdə Müdafiə Nazirliyinin ən sərli hərbi hissəsinin əzrində olan döyüş ərazisində tip xidməti leytranti kimi hərbi xidmətimi başa vurmuşam. 2011-ci ildən Səhiyyə Nazirliyinin təyinatı ilə Lənkəran Şəhər Narkoloji Xəstəxanasında həkim narkoloq işləyirəm. İşlədiyim 3 günlərdən xəstəxananın baş həkimi Vüqar Əliyevin təqiblərinə, təhdidlərinə, təqqillərinə, şərəf və ləyaqətimin alçaldılmasına məruz qaldığımdan sizə, Mehriban xanıma, ombudsmana, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə, Həmkarlar İttifaqına, Baş Prokurorluğa və adiyyəti üzrə bütün nazirlik və təşkilatlara yüzlərlə məktublar qəbullarda olsam da belə Vüqar Əliyevin gözü üstündə qaşı var deyən olmamışdı. Lakin əksinə olaraq onun mənə qarşı olan qəzəbi illərlə daha da artmışdı. Cənab prezident, biz hər il olduğu kimi ilin əvvəlində əmək məcəlləsinə uyğun olaraq məzuniyyət qrafiki təyin edilmiş və qrafik üzrə məzuniyyətə çıxmışıq. Lakin 2020-ci ildə dekabr ayının 1-nə məzuniyyətə çıxmalı olduğum halda səbəbsiz mənimlə razılaşma aparılmadan, xəbərim olmadan xəstəxananın baş həkimi 2020-ci ilin məzuniyyətini 2021-ci ilin məzuniyyətinə qanunsuz keçirmişdi. Və mən məzuniyyətdə ola-ola məni qanunsuz olaraq işdən azad etmişdi. Cənab prezident, mən noyabr ayının 25-də məzuniyyətə çıxmaqdan ötürü baş həkimə yazılı ərizə ilə müraciət edərək məzuniyyətə çıxmağım barəsində ondan icazə almışdı. Həmin ərizəni Lənkəran Şəhər Narkoloji Xəstəxanasının kadrlar şöbəsinin təqdim etməyimə baxmayaraq həmin ərizə gizlədilir və ya itibata olmuşdur. Və bunu görərək dekabr ayının 4-də yenidən poçt vasitəsilə ərizə yazaraq Lənkəran Şəhər Narkoloji Xəstəxanasına göndərmişəm və məktubun alınmasını Vüqar Əliyev şəxsən imza edərək məktubun bildirişinə imza atmışdır. Mən işə bərpa olunmağımla bağlı Lənkəran rayon məhkəməsinə müraciət etmişəm, lakin məhkəmədə icraatımda olan hakim işimə düzgün baxmamışdı, araşdırma aparmamışdı, qərəzli münasibət saxlayaraq Vüqar Əliyevin xeyrinə qərar çıxartmışdı. Və mən də Şirvan Apellyasiya Məhkəməsinə yenidən müraciət etmişəm. İnanıram ki, sizi ünvanladığı bu
Video müraciətdən sonra işim obyektiv araşdırılacaq və mən işimə bərpa olunacaqam. Xahiş edirəm, video müraciətimi diqqətlə qulaq asdığınızda görə təşəkkür edirəm. Çox sağ olun.